biri tərəfdə isə Namiq yarışmlıyor və digərlərinə şəxsi həyatından, valideynlərini necə aldatmağından danışır. 2 il universitet oxudu, o gün olmasın ki, o mənə zəng eləməsin. Allah haqqı. Gün orta səhəsi, durdun, deyirəm ki, durdum, narahat olma, gedirəm. Adı boy, yatdım. Zəng eləmək, dərs deyəm, sakit ol. Bir gün elə qəlif tutmadı mənə universitetdə. Gör nə olub, ah. Gəlib, oturub partada dərsdə. Girib içəri. Qrup yollaşlarım qarşılayıb mi? O tızırıb mənə yerimdə. Çay, zat, promoy dərsə. Bizimdəki uşaqlardan çox yaxın idi bu da, universitetdə. Arvadın qabağına çay, pirojuna parta ölü vurma, bro. Yox, özü küsərim. Eləyə danış. Hə, arvadın qabağına çay, zat. Deyib, Diyanun Namiqə zəng eləyək. Telefon dövmək istədi, yəni. Səhk gəlir, baxdırı, baxdım. Bəli. Hə, nə olub, nə olub? Haradasan? Dərs deyəm, sakin ol, fiyansan yığacam sən, dekanın dərsini, dekanın. Nə dərs deyim, duca sən partında oturmuşam. Ay, Allah, deyəm, Allah haqqı buradayım. Seyid aldı, dostum. Acaba bura deyir, tez elə, gözlülü, biz aparırıq, Peytəmbul qonaqlıq verir yarımada, gəl. Durdum, ey, qal. Çor peşima gelmişəm, nə qadı bastım zarafata. Mən bilirdim sən buradasan, uşaqlar bəs səndən qalaq mənə demişdi. Dedim, özümdə qo zarafat olsun. İnanmadı, hara inanmadı. Otduq elə pifetdə çay, may qonaqlıq arvada. Yemək zadı qabağına, uşaqlar qulluq edir qızlar.